Bize uygun olan emektar artistimiz Anar Şuşalı. Sabahınız hayır olsun Anar Bey. Hoş gelmişsiniz. Tebrik ediyoruz. Tebrik ederim hanım. Sabahınız hayır olsun. Minnettarım size. Valla bu bayram güzellik güzelliğe karışıp. Bugün Azerbaycan bayrağı günüdü. Devlet bayrağımızın günüdü ve dünen de Cenab-ı Ali Başkomandan Şuşa'nın alınmasını bizim gayret tremzimiz, gayret kalamız olan Qarabağ'ın paytaxtı olan Şuşa'nın mənfur tapdaq altından azad olunmasını təqdim edəndə, deyəndə valla gururumuzdan üç rəngli bayrağımız kimi göydə dalgalanırdı. Yani gururumuz orada dalgalanırdı. Ben çok gururluyam, çok güzel hisler geçirdirəm. Bəzən də həyəcanlanıram bu emosiyalara. Çok o kadar böyük emosiyalarım var. Anlar, bak ben baxıram tarixe. Görürüm ki, demek Dağlıq Qarabağda yaşayan Azerbaycanlılar arasında ne kadar Şuşadan, mən Şuşadan incəsənət xadimləri çıxıb. Bəzən adını deyəcəm, məsələn, Əbülqani Bülbülcan Zülalov lap əvvəldən geçsə, Cabbar Qaryağdıoğlu, Seykah İslam, İslam Abdullayev, Seyid Şunski, Bülbül, Xan Şunski, Məşədi Dadaş, belə bir ifaçı olub xanəndə, mən onun kötücəsiyəm geri gəlmişkən, hə, kötücə. Rəşid Behbudov, Sadıq Can, Azərbaycan tarının banisi, Qurban Pirimov, Üzeyir Bey, Fikret Əmirov, Bülbül, Niyazi, Bədəlbəyli, Əfrasiya Bədəlbəyli, Fərhad Bədəlbəyli, Süleyman Ənəskarov, Sultan Hacıbəyov, mən hələ ancaq incəsənət bəstəkarlar bu infarçılar, sizin əminiz diktir, Rafiq Hüseynli, xalq artistimiz yeri gəlmişkən. Siz özünüz 78-ci ildə, 1978-ci ildə Şuşada doğulmuşsunuz və Şuşa işğal olunanda sizin 14 yaşınız var idi. O 14 ildə nələr yadınızda qalıb? Tofiq, çox şeylər yadımda qalıbdı. Şuşanın füsunkar təbiəti yadımda qalıbdı. Orada keçirdiyim hər bir işıqlı günlər hamısı mənim yadımda hafizəmdədir. Bax, mən ilk musiqi təhsilini necə almışam? Tar əlimdə var. Mənim kiçik bir tarım vardı o zaman almışdım. Mən özüm də balaca bir oğlan idim. Və gedirdim orada. Mənim gözəl müəllimlərim vardı ki, o müəllimləri hər vaxtda xatırlayıram. Ruhları şad olsun bugün. Çox gözəl günləri xatırlayıram. Cıdır düzündə keçən günlərimi xatırlayıram. O bənövşəni, o qaymaq gülünü dərib, o uşaqlığımızı keçdiyimiz öz qayıqlarımızı olan vaxtlarını xatırlayıram. Yenidən o xarı bülbülü mən çox görmək istəyirəm. Hələ qismət olmayıb mənə. Və bəli, inşallah qismət olacaq hamımıza. Xarı bülbüldən söhbət açmamış, açmasaq olmaz. Dünya şöhrəti xarı bülbüldən və mən təbii ki, ilk səhnə aldığım günlərdə elə Şuşadan başlayıbdı. Bəli, mən milli paltarda hətta şəkillərim də saxlayıram, mən qoruyub saxlayıram ki, onlar nə baxsa təbii ki, lazım olacaq. İnşallah ki, tez bir zamanda lazım olacaq. O vaxt elə Musiqi Akademiyası gedirdi Üzeyir Hərbəyli adına. 98-99-cu illərdə mənim 12-13 yaşım var idi. Mən də xatırlayıram. Və siz o zaman konservatoriyanın tələbəsi idiniz. Bəli. Süleyman Ələskərov hələ sağ idi. Onun bəzi əsərləri üzərində işləyirdiniz. Şuşalı Süleyman. Yadımda da gətirmişdiniz. Gedirdi Süleyman müəllim təzə mahnıları yazım. İstəyirəm onları oxuyam, romanslar. Yadınızdadır mı onlar? Mən sizinlə birinci dəfə görüşdüyüm o zamanlar idi ki, orada mən müəllimlik praktikası keçirdim. Bəli, siz də gəlirdiniz. Bir yerdə məşğul olurduq, hətta sizin ananız da yadındadır. Nənəm idi. Nənəniz, nənəniz, bəli. O da Şuşadan idi, əlbəttə. Bəli, bəli. Sizin də Şuşa barəsində o söhbətlərimiz çox yaxşı yadımdadır. Mən sizdən Şuşanın dağlarını rica etməsəm olmaz. İstərdim bir balaca ondan oxuyam. Düzü, vokalçılar üçün bir az xalq mahnısı necə səslənir. Anladığınız üçün, bəli, bilirsiniz ki, vokal imkanları var. Mən vokal təhsil almışam, amma bugün ancaq o mahnını oxumaq lazımdır, mütləq, gözləyiniz. Şuşanın dağları başı dumanlı, Şuşanın dağları başı dumanlı, kırmızı koftalı, yaşıl tumanlı, kırmızı koftalı, yaşıl tumanlı, derdinden ölmeye çoktur gümanlı. Ay yar, bu ne kaş göz, bu ne tel, ölenem derdinleyen, onu bil. Danışmasan da balam, barı gül. Bravo, bravo, ne güzel. Anar Bey, artık 30 yıllık həsrət nəhayət ki sona yetti. Ümumiyyətlə, Şuşa ilə bağlı hansı arzularınız var? Şuşa ilə arzularım çoxdur. Hər zaman deyirəm, bir ki, dünyaya bəllidir ki, Şuşa mədəniyyəti, dünya mədəniyyətini çox böyük irslər, çox böyük adlar, sənət adamları bəxş etmişdi, sənət əsərləri bəxş etmişdi.
Və ona görə də biz bu işi mütləq bizim boynumuzun borcudur ki, davam elətdirək. Bax, bu 30 il ərzində bir dəfə də xalqımızın iradəsi sınmamışdı. Heç bir, necə deyərlər, tərəddüd etməmişik. Bir şübhəmiz olmayıb ki, biz Şuşaya qayıdacaq. Başa düşürsünüz, anlayırsınız. Ona görə də biz bu işi davam elətdirəcəyik, bizim üzərimizə düşür, biz onların davamçılarıyıq. İnşallah güllü gülistanı... Planlar olmalıdır yəqin. Siz bir Bülbülün əsasını qoyduğu Azərbaycan Milli Vokal Məktəbinin ardıcılarındansınız. Bəli. Orada mütləq mənə gəlir ki, vokal müsabiqələri olmalıdır. Mütləq. Mütləq. O cıdır düzünün o təbiyyətdən səhnəyə oxşayan o qayalığın üzərindəki necə Vagif Poeziya günləri keçirilirdi, necə... Xarı Bülbül festivalları keçirilir. Xarı Bülbül festivalından danışmaq mümkün deyil. Bax, bunları biz yenidən dirçəldəcəyik və ondan da artıq dünyaya çıxacaq. Bu görsünlər ki, Azərbaycan insanı Qarabağ torpağı ilə təmasda olanda necə xarigələr yaradır. Artıq eşidirəm orada Koroğlu'nun ariyası cıdır düzünlə. Tamamilə doğrudur. At belində, Anar müəllim oxuyursun. Bax, bu Şuşanın dağları eksklüziv idi. Mən buna canlı efirdə və yaxud da elə-belə də oxumamışdım Şuşanın dağları. Ne gəzər, burak sınıf oldu. Baxmamışsınız Şuşanın işğaldan azad olunacağı günü. İnanın ki, inanın, mənim ürəyimdə elə bir arzu var idi. Bəli. Bugün daha bir əsər səslənəcək, onu da müəllifə özüməm. O da buradan demək istəyirəm ki, mütləq istəyirəm qeyd edəm, fürsətdən istifadə edib. Ali Başkomandana məktub. Bunun ikinci adıdır və birinci adı isə səninlədir Azərbaycan. Bütün Azərbaycanın hər bir yerindən Ali Başkomandanımıza məktublar gəlir. Bəli. Bu gözəl günləri qovuşdurmağı münasibətində onu təbrik edirlər. Mən də öz ürək sözlərimi elə bir ki, musiqi ilə isarə edirəm. Gəlin keçək o zaman bu mahnıya. Böyük məmnuniyyətlə Anar müəllim sizə təşəkkürümüzü bildirik bu səhər. Gəldiniz. Sağ olun. Şuşamızda görüşərik. Şuşamızda görüşərik mütləq. Çox sağ olun, minnətdarım sizə. Sağ olun. Dostlar, bayramlarınız mübarək. Bayram bayrama qarışıb. Hamınızı təbrik edirik. Buyurun Anar müəllim. Sağ olun. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Tarixlərdən üzü bəri keçib neçə sınaqlardan yara-yara zülmətləri bir yol gəlir Azərbaycan. Çətin anda ulu öndər vətəninə oldu dayaq. Nə qədər ki bu millət var, arzuları yaşayacaq. Ey bu xalqı səninlədir Azərbaycan, səninlədir qoca cavan, elin müdrik oğlu İlham. Bizim işimiz haqq işidir və biz zəfər çalacağız. Əməlində zəfər qüdrət, hər sözündə təpər hikmət, tükənməzdir qəlbimizdə sənə olan bu sədaqət. Günü gündən ucalırıq, səda gəlir zirvələrdən, uğurlardan güc alırıq, qüdrətlənir ana vətən. Ey bu xalqın müdrik oğlu,
metin seninledir Azerbaycan, seninledir koca Cavan, elin müdrik oğlu İlham. Zefer senindi Azerbaycan, sen galip geleceksen. Seninledir Azerbaycan, seninledir koca Cavan, Cenab-ı Ali başkomandan. Seninledir Azerbaycan, seninledir koca Cavan, seninledir Cenab-ı Ali başkomandan.